Azərbaycan aşıq şiirinin ən böyük nümayəndələrindən və bu şiirin ən uca zirvələrini fəth edən sənətkarlardan biri olan Aşıq Ələsgər 1821-ci ildə qədim zamanlardan aşıq sənətinin, sazın və onun müşayiəti ilə yaradılan sözün məskəni olan Göycə mahalının Ağkilsə kəndində anadan olmuşdur. Fitri istedadı, kəskin hafizəsi, şəxsiyyəti, nəcibliyi ilə hər kəsdən seçilən Ələsgər 5 il Aşıq Alıya şəyirdlik edir, saz dünyasının sirlərinə bələd olur, ustadlıq mərtəbəsinə yetişir. Aşıq poeziyasını bol həyatı müşahidələrlə zənginləşdirmiş Aşıq Ələsgər Azərbaycan, ümumən Türk şiirinə misilsiz xidmətlər göstərmişdir. O bir sıra görkəmli aşıqlardan dərs almış, özündən sonra gələn aşıqlara qüdrətli təsir göstərmişdir. Demək olar ki, aşıq yaradıcılığının bütün sahələrinə müraciət etmiş və Azərbaycan ədəbiyyatında böyük iz buraxmışdır. Dodaq dəyməz, müxəmməz, qıfılbənd, təciniz, çıxalı təciniz, gəraylı, divani və s. kimi şiir növləri Aşıq Ələsgər yaradıcılığında özünü bəlkə də ən gözəl şəkildə biruzə verməkdədir. Aşıq Ələsgər böyük Azərbaycan şairi Nizami Gəncəvi, Məhəmməd Füzuli, İmadəddin Nəsimi və Şərqin digər şairlərinin əsərləri ilə yaxından tanış olur. Ömrünün çoxunu xalqın içərisində toy, şadlıq məclislərində keçirən Aşıq Ələsgər təkcə Azərbaycanda deyil, Türkiyədə, İranda və Dağıstanda da ustad bir sənətkar kimi tanınmışdır. Aşıq Ələsgər ustad sənətkar olmaqla yanaşı, Eloba içərisində ədəb ərkanı, mərifəti ilə sayılıb seçilən bir şəxsiyyət olmuşdur. O həm də bəstəkar aşıq kimi tanınmışdır. Azərbaycan aşıq sənətinin ümumbəşəri dəyərlər sırasında qorunan dünya qeyri-maddi mədəni irs nümunələri siyahısına salınması həm də Aşıq Ələsgər sənətinə ehtiramın təzahürüdür. Aşıq Ələsgər 1926-cı il mart ayının 7-sində doğulduğu kənddə vəfat etmiş, Ağkilsə qəbristanlığında dəfn olunmuşdur. Aşığın ölümündən sonra Azərbaycan folklorçuları onun əsərlərini toplayıb yazıya almış və nəşr etmişlər. 1921-ci ildə Azərbaycan aşıq sənətinin görkəmli nümayəndəsi, qüdrətli söz ustadı Aşıq Ələsgərin anadan olmasının 200 illiyi tamam olur. Prezident İlham Əliyev Azərbaycan aşıq sənətinin bu görkəmli nümayəndəsi, qüdrətli söz ustadı Aşıq Ələsgərin anadan olmasının 200 illik yubileyinin qeyd olunması haqqında sərəncam imzalamışdır.